Siz Vaşinqtondan Amerika İcmalı proqramını izləyirsiniz. Real Partiyasının sədri İlqar Məmmədovun avqust ayının 13-də 5 il yarım həbs cəzasını çəkdikdən sonra 2 il şərti olmaqla azadlığa buraxılması Azərbaycanın siyasi-ictimai həyatında ən mühüm hadisələrdən biri kimi qiymətləndirilir. Beynəlxalq ictimaiyyət onun azad edilməsini alqışlayıb, lakin ona tam bəraət verilməsini çağırıb. İlqar Məmmədovla Azərbaycanda demokratiyanın durumu və Real Partiyasının siyasi kursunu müzakirə etmişik. İlqar bəy, xoş gördük. Mən sizi Vaşinqtondakı studiyamızdan salamlayıram. Və müsahibəyə bu sualla başlamaq istəyirəm. Son 5 il yarım ərzində beynəlxalq ictimaiyyət sizi Azərbaycanın ən tanınmış siyasi məhbusu adlandırırdı. Artıq həbs həyatı arxadadır və siz azadlıqdasınız. Müxalifətçi siyasi partiya liderisiniz. Bu statusda özünüzü necə hiss edirsiniz? Çox komfortlu bir tərəfdən, çünki istədiyim işlə məşğulam. Digər tərəfdən komfortdan söhbət gedə bilməz, çünki işlədiyimiz, çalışdığımız mühit çox represivdir və insanlar ard-arda bilirsiniz ki, təqib olunur, həbslərə atılır və bugün də bu proses davam edilir. Mənim azadlığa çıxmağımla Azərbaycanda həyata keçirilən represiv siyasət nə dayandırıldı, nə təxirə salındı, nə ertələndi. O necə vardı, elə də davam edir. Ona görə bir tərəfdən yenə də deyirəm, bildiyim, bacardığım işlə məşğul olduğum üçün özümü kifayət qədər komfortlu hiss edirəm. Digər tərəfdən mühitin olduqca represivliyi səbəbilə əlbəttə ki, əziyyətləri görürəm və hiss edirəm. Və yaşayırıq. Sizin həbsdə olduğunuz 5 il yarım müddət ərzində Azərbaycanda hansı dəyişikliklərin olduğunu qeyd etmək istərdiniz? Siyasi partiya lideri kimi bu dəyişiklikləri necə ünvanlamağı düşünürsünüz? Azərbaycanda əsas dəyişiklik, mən dəfələrlə dedim, bunu insanlar artıq qulaq asırlar, eşidirlər. Dünya, Azərbaycanda baş verən problemləri tanıyırlar, dinləyirlər. Əvvəllər bu biraz az idi. İnsanlar əvvəlki siyasi proseslərin bəziləri acısını yaşayırdı, bəziləri hər hansı bir başqa səbəbə kənar düşmüşdü ictimai-siyasi həyatdan. İndi mən hiss edirəm ki, cəmiyyətdə yeni bir enerji var. Bu enerji yeni nəsildən gəlir. Yeni nəslin daha çox enerjisidir, amma yeni nəsil deyəndə mən təkcə yaş baxımından demirəm, sadəcə şuur, təfəkkür, düşüncə baxımından yeni nəslin enerjisidir. O adamlar hansı ki, iş yerləri açmaq istəyirlər, özləri peşəkardırlar, özləri yaxşı oxuyan tələbədirlər, hansı ki, özlərini gələcək həyatda yer tapmaq istəyirlər deməli və müxtəlif sahələrin peşəkarları, yenə də təkrar edirəm, kiçik və orta sahibkarlar, üstəgəl dövlət sektorunun orta və aşağı idarə etmə zəncirində belə deyək, iştirak edən və çalışan adamlar, bunlar hamısı Azərbaycanda dəyişiklik istəyir. Dəyişiklik istəyir. Və bu dəyişiklik istəyinə cavab vermək vəzifəsini biz bir siyasi təşkilat kimi öz üzərimizə götürmüşük. Müxalif siyasi partiya lideri kimi öz üzərinizdə hansı məsuliyyəti hiss edirsiniz? Siyasətçinin üzərində məsuliyyət daim tarixidir. Başqa nə məsuliyyət var? Ancaq tarixidir və Azərbaycan vətəndaşları qarşısında məsuliyyətdir. Real Partiyasının irəli sürdüyü əsas siyasi tələblərdən biri sizin azad edilməyiniz idi. Hazırda siz azadlıqdasınız. Nədən başlamağı planlaşdırırsınız? Biz artıq başladıq və hal-hazırda Realın Respublikaçı Alternativinin təşkilatlanması prosesi güclənir. Mənim iştirakim olmadan faktiki yeni bir təşkilat qurulub, həm miqyasına görə, həm gücünə görə, həm kadr potensialına görə. Bu partiyada, bu təşkilatda olan insanların böyük bir qismini mən heç tanımırdım, indi tanıyıram və tanıdıqca da işin böyüklüyünü, işin əzəmətini mi demək olar? Dəyərləndirməyə başlayıram. Çox şad oldum ki, mənim olmadığım dövrdə belə bir yüksək potensialı
kütləviliyi və enerjisi olan bir təşkilat qurdular bizim dostlar, yoldaşlar. Və biz bu təşkilatı seçkilərə aparacaq və seçkilərdə qalib gəlmək fikrindəyik. Nə zaman olursa, erkən seçki olursa, erkən seçkidə, vaxtı-vaxtında keçiriləcək seçkidədirsə, vaxtı-vaxtı keçirilən seçkidə. Mən elə seçki ilə bağlı bir sual vermək istəyirəm, İlqar bəy. Sizi dəstəkləyən elektorat, sizi dəstəkləyən insanlar məlumdur, siz özünüz də bunu bilirsiniz. Bəs sizi hələlik dəstəkləməyən insanları sıralarınıza cəlb etməyi necə düşünürsünüz? Səslərin maksimallaşdırılması mövqeyinin nail olmaq siyasətçi qarşısında, yəni seçkidə iştirak edən siyasətçi qarşısında ən çətin, qarşısında duran ən çətin vəzifələrdən biridir. Əlbəttə ki, seçicilərin hamısının səsini biz qazana bilmərik. Buna heç ehtiyac da yoxdur. Və bizim üçün əsas o seçicilərdir ki, o vətəndaşlardır ki, onların səsini qazanmaq istəyirik ki, onlar Azərbaycanın tərəqqisinə öz əməyi ilə, öz uğurları ilə, öz bacarıqları ilə və öz istəyi ilə, öz səmimiyyəti ilə töhfə verə bilərlər və istəyirlər bunu. Bu insanlar yenə də öz bacarıqlarına, öz imkanlarına, vaxt ayırıb, zaman ayırıb, sərmayə qoyub, inkişaf elətdirmiş insanlardır. Yenə də bunlar orta sinif, sahibkarlar, kiçik və orta sahibkarlar, dövlət sektorunda işləyən orta və aşağı idarə etmə məmurları, müəllimlər, həkimlər, müxtəlif peşə sahibləri, o cümlədən incəsənətdə olsun, istəyirsə mühəndislikdə olsun. Yəni ki, tələbələr, hansı ki, çox istəyərlər ki, yeni iqtisadi fürsətlər, sosial fürsətlər yaransın və onlar həmin fürsətlərdən faydalansınlar. Bu insanların Azərbaycanın strateji inkişafına ən çox töhfə verəcəyinə biz inanırıq. Və onların səslərini biz cəlb eləmək istəyirik. Və təbii ki, bunların səsini cəlb edəndən sonra onlar hamısı öz təsirlərini digər təbəqədən olan vətəndaşlara da təsir yaya bilərlər və cəmiyyətdə lazımi əhval-ruhiyyə və lazımi siyasi abhava yaradarlar ki, seçkilərdə biz artıq lazımi uğuru qazanaraq bütün vətəndaşları qucaqlaya bilək, onları, bütün milləti irəli apara bilək. Bizim məqsədimiz budur. Biz hər bir seçicinin səsini özümüz qazana bilmərik. Əlbəttə ki, başqa partiyalar və ya başqa namizədlər və səs qazanacaqlar. Amma ki, biz Azərbaycanın aparıcı qüvvəsini öz siyasətimizə cəlb edə bilsək və biz buna yaxınıq, bəlkə də nail olmuşuq artıq, biz inkişaf, Azərbaycanın inkişaf strategiyasını diktə edə biləcəyik və bu inkişaf strategiyası əlbəttə bütün Azərbaycan vətəndaşlarına fayda edir. Son illər beynəlxalq ictimaiyyət, xüsusilə də insan haqları müdafiəsi təşkilatları, beynəlxalq media qurumları bildirdilər ki, Azərbaycanda vətəndaş cəmiyyətinə təzyiqlər artıb, blogerlər, jurnalistlər, müxalif fəallar təqiblərə məruz qalır. Siz keçirdiyiniz ilk mətbuat konfransında siyasi mübarizənizi davam etdirəcəyinizi demişsiniz. Real partiyası siyasi partiya olaraq bu mübarizəni davam etdirmək üçün hansı resurslara malikdir? Onlar, siz dediyiniz təşkilatlar məncə hətta yumşaldırlar bəzən, deyəndə ki, müəyyən təqiblər yox, vətəndaş cəmiyyəti, mülki deyək ki, cəmiyyət demək olar darmadağın olun bu 5-6 il ərzində. Sivil toplum qurumları, onlardan tək-tük təşkilatlar qalıb, bəzi şəxslər qalıb, hansı ki, hələ də sivil toplum funksiyasının bir qismini yerinə yetirirlər. Darmadağın olunmuş vəziyyətdədir. Nə təqib? Kimi təqib edəcəksən? Heç kim qalmaq. Ona görə yumşaldırlar. Bu dəyərləndirmələr yumşaldırılmışdır. Lakin bununla belə yeni fürsətlər əmələ gəlir. Azərbaycanın daxilindən fürsətlər əmələ gəlir və bu fürsətlər insanların, vətəndaşların istəyinə bağlıdır. Biz də bu istəklərə, bu arzulara cavab vermək istəyirik. Çünki onlar tərəqqipərvər istəklər və niyyətlərdir. Biz də Azərbaycanın tərəqqisini istəyirik.
Vətəndaş cəmiyyəti təşkilatları uzun müddət əlbəttə ki, beynəlxalq dayanışma, həmrəylik formatında çalışıblar. Bu özü bəlkə də bəzi insanları ruhdan salırdı ki, daxili qüvvələr, daxili güc, bir növ sosial güc nəzərdə tuturam, imkanlar buna səfərbər edilmirdi. Lakin indi insanlar başa düşür ki, anlıyor ki, azərbaycanlıların özündən başqa heç kim bu ölkədə demokratiyanın, azadlığının inkişafına həll edici töhfə verə bilməyəcək. Hansısa yardım ola bilər, hansısa layihələr ola bilər, bunlar hamısı çox məhdud yəni beynəlxalq yardımları nəzərdə tuturam. Onlar hamısı çox məhdud funksiyaya malikdir. Əsas güc, əsas təşəbbüskarlıq, o cümlədən siyasi təşəbbüskarlıq Azərbaycanın daxilindən gəlməlidir və gəlməkdə davam edir, bundan artan həcmdə gəlməyə davam edir və Azərbaycan vətəndaşları öz ölkəsinin taliyi ilə, gələcəyi ilə daha fəal şəkildə ilgilənməyə başlayır. Son illər beynəlxalq ictimaiyyət həm də Azərbaycanda keçirilən seçkilərin beynəlxalq standartlara cavab vermədiyini bildirib. Sizcə seçki prosesinin ədalətli və şəffaf keçirilməsi üçün siz hansı işləri görə bilərsiniz? Bu prosesin yaxşılaşdırılması üçün hansı işlər görülməlidir? Məncə, biz prosedurlardan çox da yapışmamalıyıq. Seçki qanunları pisdir, bəli, çox pisdir. Amma bununla belə mövcud seçki qanunları ilə də onları çalışdırmağa bacarsaq, biz seçki keçirə bilərik, Azərbaycan olaraq seçki keçirə bilərik. İndi hökumət bu vəzifənin öhdəsindən heç vaxt gələ bilməyib və istəməyib də. Lakin digər tərəfdən ona buna sövq edən amillər də bəlkə də yetərli olmayıb. Ona görə daxili amillər, ona görə bizim məqsədimiz və istəyimiz hazırda hökuməti seçkini düzgün, doğru, dürüst keçirməyə məcbur eləyən siyasi nüfuzu ortalığa qoymaq və bu siyasi nüfuzdan istifadə edərək Azərbaycandakı mövcud qanunların həqiqətən yerinə yetirilməsinə nail olmaqdır. Yəni, bu saat oturub da seçki qanunu dəyişək, orada filan vergülü, orada filan nöqtəni dəyişək yerini hansısa, bu debata biz girə bilərik, amma bu debat 25 ildir, bu müzakirələr 25 ildir gedir. O vacib, o ikinci növbəli əhəmiyyət daşıyır. Əsas əhəmiyyət odur ki, biz fərqli siyasət təklif eləməliyik, vətəndaşlara hansını ki eləmişik və artıq bu fərqli siyasətin nədən ibarət olduğunu Azərbaycanda mümkün qədər çox insanlar görməlidir, mümkün qədər çox insan bunu anlamalıdır və həmin siyasətə, təklif elədiyimiz siyasətə görə bizi dəstəkləməlidir. Biz fərqli siyasət ortalığa qoymaq istəyirik. Prosedurlar haqqında uzun-uzadı müzakirələr hökumətlə açmaq istəmirik. Biz ona görə istəmirik ki, hökumət getsin, biz gələk. Biz ona görə istəyirik ki, bu rejim getsin, biz gələk. Biz ona görə istəyirik ki, onlar pis siyasət yeridirlər, biz isə yaxşı siyasət yeridəcəyik. Bizim prosedurlar falan, onlar hamısı ikinci növbəli məsələlərdir. İlqar bəy, və iqtisadi durumla bağlı da bir sual vermək istəyirəm. Əhalinin iqtisadi durumunun yaxşılaşdırılması üçün əgər seçkiyə getsəniz, hansı iqtisadi platformadan çıxış edərdiniz? İqtisadi platformaların tam təsviri üçün əlbəttə geniş söhbət lazımdır, heç olmasa 1 saat, 2 saat biz sizinlə o barədə söhbət edə bilərik. Amma dəfələrlə təkrar elədiyimiz fikri bir daha demək istəyirəm. Bizim iqtisadi platforma ondan irəli gələcək ki, Azərbaycanda hal-hazır ki, iqtisadi sistem orta əsrlərin monopoliya sistemlərinə bənzəyir və biz monopoliya sistemlərini ləğv eləyəcəyik. Dibində, kökündə Azərbaycanda hər hansı bir siyasi nüfuza bağlı monopoliya qalmayacaq. Və bu monopoliyalar ləğv olunarkən paralel olaraq insanların təşəbbüskarlığı, iş adamlarının təşəbbüskarlığı üçün geniş fürsətlər, imkanlar yaradılacaq. Buna həm siyasi tədbirlər nəticəsində, yəni siyasət tədbirləri nəticəsində, eyni zamanda vergi
və digər həvəsləndirmə tədbirləri nəticəsində buna nail olacaq və bunu təklif edirik. Və bununla da başqa bir paralel xətt Azərbaycanda sosial müdafiədir. Azərbaycanda sosial müdafiə bərbat vəziyyətdədir. İnsanların pensiyaları aşağıdır, müəllimlər çox aşağı maaş alırlar, həkimlər çox aşağı maaş alırlar, dövlət sektorunda, dövlət müəssisələrində çalışan insanlar qəpik quruşa işləyirlər. Bunun da kökündə duran səbəb bir tərəfdən monopoliyadırsa, digər tərəfdən korrupsiya və vergi yığımında olan böhran. Azərbaycan indikindən daha çox vergi yığa bilər, çünki daha çox vergi bazası yarada bilər, daha çox müəssisələr ola bilər Azərbaycanda və biz elə bir durum yaradacaq ki, iş adamları həvəslə vergi ödəsinlər, insanlarsa hansı ki sosial ehtiyacları var, o sosial ehtiyacları ədalətli tərzdə şəkildə ödəyə bilsinlər. Bizim iqtisadi platformamız qısaca bu belə olacaqdır. Siz həbsdən azad edildikdən sonra Qərb ölkələrinin nümayəndələri ilə görüşmüşsünüz. Qərbdən, Qərbin aparıcı ölkələrindən, demokratik ölkələrindən gözləntiləriniz nədən ibarətdir? Bu hakimiyyətə dəstək verməsinlər. Bizə kifayət edir. Bizə kifayət edir. Bizə Qərb ölkələri əlbəttə ki, demokratiyanın müdafiəsində, Azərbaycanda prinsiplərin müdafiəsində həmişə deməli, aparıcı rol oynayıblar beynəlxalq ictimaiyyət baxımını, beynəlxalq ictimaiyyətə gəldikdə. Lakin eyni zamanda bəzən mühüm səhvlərə də yol verilib. Azərbaycanda 2003-cü ildə atadan oğula hakimiyyətin ötürülməsində çox ümidlər yaranmışdı, yaradılmışdı süni olaraq və təəssüf ki, 2003-cü ildə qərb dövlətləri, Azərbaycanın qərb tərəfdaşları bax belə strateji səhvə yol verdilər. Mən düşünürəm ki, bəli, sonrakı illərdə əlbəttə ki, bunu hamı anladı. Hətta İlham Əliyevin prezidentliyinə o vaxtı dəstək verən insanların bir çoxu məyus oldular beynəlxalq ictimaiyyət içində. Və bundan sonra mən düşünürəm ki, bizə azərbaycanlılara vacib olan odur ki, hər hansı bir kənar qüvvə istər qərbdən olsun, istər şərqdən olsun bu rejimi seçki zamanı və ya siyasi, hər hansı bir siyasi proses zamanı bu rejimə dəstək verməsinlər. Biz özümüz ona hər şeyi bacararıq. Hər şeyi bacararıq, sadəcə olaraq bizə kənardan mane olmasınlar. İlqar bəy, çox təşəkkür edirəm müsahibəyə görə. Siz də sağ olun.